Mərdan bunasılarımız bugün 12-ci noyabr 2023-cü il yenə bir maşın ilk səbəb oldu. 97-ci il soruşturan bilir, Şavata getdi, maşınımızın narxı 30 milyon son pul oldu, nax pula getdi. Aha, yaxşı ilə. Razı mısın? Gel araçla, xizmət tam. Bu oldu. Getdi. İlk səbəb, soruşturan bilir, propanı bari. Gel araçla, xizmət tam.